Babək şəhərində vergi ödəyiciləri üçün müasir dizaynlı yeni xidmət mərkəzi yaradılır. Naxçıvan Muxtar Respublikasında vergi ödəyicilərinə göstərilən xidmət səviyyəsinin artırılması məqsədi ilə daha bir xidmət mərkəzinin Babək rayonunda tikintisi artıq başa çatmaq üzrədir. Xatırladım ki, Şərur, Naxçıvan şəhəri və Ordubaddan sonra bu xidmət mərkəzi 4-cü xidmət mərkəzidir. Müasir avadanlıqlarla təchiz ediləcək mərkəzdə bölgədə fəaliyyət göstərən vergi ödəyicilərinə xidmət və dəstək göstəriləcək. Belə ki, sahibkarlara uçota alınmaq, qanunvericiliyin tətbiqi, bəyannamələrin tərtib edilməsi və göndərilməsi, vergi ödəyiciləri ilə vergi orqanı arasında elektron sənəd mübadiləsinin aparılması və asan imza sertifikatlarının verilməsinə dair xidmətlər göstəriləcək. Xatırladıq ki, 2024-cü ilin 4 ayında Muxtar Respublikada fəaliyyət göstərən 3 xidmət mərkəzləri tərəfindən ümumilikdə 12.136 şəxs qəbul edilib və onlara 16.184 xidmət göstərilib. Bu da ötən ilin eyni dövrü ilə müqayisədə 1,6 dəfə çoxdur. Atabəy Səyyad, Cavad Hüseynov, NTV Xəbər.